Salam, Real TV-yə baxırsınız və biz sizi Bakı Olimpiya stadionundan salamlayırıq və COP29 ilə bağlı sonuncu canlı yayımımızı sizə təqdim edirik və ötən gecə tarixi anları yaşadıq. Bakı COP29-un öhdəsindən uğurla gəldi və illərdir ki, qəbul edilə bilməyən qərarlar məhz COP29-da qəbul edildi və istərdim ki, elə bir neçə dəqiqə ərzində ötən günün qısa icmalını birlikdə gözdən keçirək. Belə ki, COP29 sədrliyi inkişaf etməkdə olan ölkələrə hər il 1,3 trilyon dollarlıq iqlim maliyyələşməsini təqdim etmək üçün yeni öhdəlik elanı, yəni Bakı Maliyyə Məqsədi razılaşmasını elan etdi və Bakı Maliyyə Məqsədi inkişaf etməkdə olan ölkələr üçün 2035-ci ilə qədər hər il ən azı 300 milyard dollar vəsaitin səfərbər olunmasına liderlik etmək üçün inkişaf etmiş ölkələrin əsas hədəfini özündə ehtiva edir və bu əvvəlki mətn layihəsi ilə müqayisədə 50 milyard dollar artım deməkdir və COP29 sədrliyi tərəfindən 48 saatlıq intensiv diplomatik fəaliyyətin məhsuludur. Burada az inkişaf etmiş ölkələri və inkişafda olan kiçik ada dövlətlərini dəstəkləməyə xüsusi diqqət yetirilir və bu sənəddə əlçatanlıq və şəffaflıq haqqında da müddəalarda öz əksini tapıb. Bundan başqa COP29 Birləşmiş Millətlər Təşkilatının çərçivəsində yüksək inteqrasiya edilmiş karbon bazarlarına dair 6-cı maddə üzrə danışıqların yekunlaşdırılması üçün 10 il davam edən gözləntiyə son qoydu və müvafiq karbon bazarlarında maliyyə axınları 2050-ci ilə qədər ildə 1 trilyon dollara çata bilər və onlar həmçinin milli iqlim planlarının həyata keçirilməsi xərcləri ilə ildə 250 milyard dollar azaltmaq potensialına malikdir. COP29 eyni zamanda itki və zərərlər fondunun işə salmağa və fondun 2025-ci ildə pul vəsaitini paylaşdırmağa hazır olmasına da müvəffəq oldu. Eyni zamanda da Paris sazişinin 6-cı maddəsi tam təsdiq olundu və bu da COP29-un uğurudur, çünki məhz Parisdə keçirilən COP-dan sonra bütün COP-lar ərzində bu müşkül məsələyə çevrilmişdi və tərəflər məhz Paris sazişinin 6-cı maddəsinin tam təsdiqi ilə bağlı nə qədər də müzakirələr aparılsa da, Paris sazişinin 6-cı maddəsinin yekunu və nəticəsi məhz Bakıda imzalandı və bir məqamı xatırlatmaq istəyirəm ki, məhz 6-cı maddə yüksək inteqrasiya olunmuş karbon bazarları üzrə danışıqların 10 illik müddətdən sonra başa çatması deməkdir və sözü gedən məsələ COP29 sədrliyinin əsas prioritetlərindən biri idi və bu tərəfləri intensiv, iki tərəfli texniki və siyasi danışıqlar vasitəsilə bu mühüm nailiyyətə doğru apardı və bu strategiya illərlə davam edən çətin vəziyyətə son qoymağa kömək edəcək. Eləcə də Paris sazişinin sonuncu vacib bəndi yekunlaşdı və 6-cı maddə iqlimlə bağlı hədəflərə çatmaq məqsədi ilə əməkdaşlıq edən ölkələr üçün etibarlı və şəffaf karbon bazarlarını təmin edir. Bu, transsərhəd əməkdaşlıq sayəsində ölkələrin milli iqlim planlarının, NDC-lərin həyata keçirilməsi xərclərini ildə 250 milyard dollara qədər azaldacağı gözlənilir və COP29 sədrliyi tərəfləri bu vəsaiti daha böyük iqlim ambisiyalarına yenidən investisiya yatırmağa təşviq edir. Fevral ayında təqdim ediləcək növbəti nəsil NDC-lər dünyanın 1,5 dərəcə hədəfinə olan ümidləri mühüm əhəmiyyət daşıyır və iqlim diplomatiyasında ən mürəkkəb və texniki problemlərdən birinin həlli sayılan 6-cı maddə üzrə razılıq, kömür zavodlarının istismardan çıxarılması, külək stansiyalarının qurulması və meşələrin salınmasını əhatə edir. Bu, inkişaf etməkdə olan dünyada yeni investisiya dalğası deməkdir və 6-cı maddə üzrə yekdilliklə qəbul edilən qərarlar ətraf mühitin bütövlüyünün təmin edilməsinə mühüm rol oynayacaq və bu qərar real, əlavə yoxlanıla və ya ölçülə bilən emissiyaların azaldılması və aradan qaldırılması vasitəsilə karbon bazarlarının şəffaflığını və dayanıqlılığını təmin edəcək. Qlobal iqlim investisiyalarına təkan vermək üçün böyük potensialı ortaya qoyacaq və qəbul edilmiş təlimatlar və qaydalar karbon layihələrinin praktikliyini və inklüzivliyini qoruyub saxlamasını təmin etməsi üçün nəzərdə tutulub. Həmçinin təlimatlar və qaydalar elə təşkil olunub ki, onlar karbon layihələrinin öz praktikliyini və inklüzivliyini
qoruyub saxlanmasını təmin edəcək, eyni zamanda insan hüquqlarına hörmət bəsləyir və davamlı inkişafa dəstək göstərir. O cümlədən ölkələrə və layihə tərtibatçılarına Paris sazişi çərçivəsində inamla əməkdaşlıq etmək imkanı verir. Eyni zamanda COP29 zamanı ötən gecə itki və zərər fondu barədə də məhz layihə qəbul olundu və itki və zərər fondu tam fəaliyyətə başlaması üçün bütün zəruri addımlar atıldı və artıq demək olar ki, kiçik ada və ən az inkişaf etmiş və eləcə də Afrika dövlətlərinin səbirsizliklə gözlədiyi itki və zərər fondunun tam fəaliyyətə başlaması təmin edən tarixi qərar qəbul olunub. Bu, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən iqlim dəyişmələrinin fəsadlarının kiçik ada ölkələrinə törətdiyi çətinliklərin həlli məsələsinin COP29 sədrliyinin prioriteti kimi müəyyən edilməsinə uyğundur. İtki və zərər fondunun, yəni Loss and Damage Fund yaradılması Misirdə keçirilmiş COP27 zamanı qərar alınmışdı və fond iqlim dəyişmələrinin təsirlərinə ən həssas ölkələrə maliyyə yardımı göstərmək məqsədi daşıyırdı. Birləşmiş Ərəb Əmirliklərində keçirilmiş COP28 zamanı fondun fəaliyyətə başlaması ilə bağlı qərar qəbul olunub, lakin COP29 sədrliyi itki və zərər fondunun fəaliyyətinin təmin edilməsi istiqamətində mühüm addımlar atıb. İdarə heyəti və Dünya Bankı ilə sıx əməkdaşlıq edilib və cari ilin sentyabrında fondun idarə heyətinin Bakıda keçirilmiş 3-cü iclası zamanı fondun fəaliyyətə başlaması üçün vacib tədbirlər görülüb. Fondun icraçı direktoru təyin edilib və COP29 çərçivəsində isə itki və zərər fondu ilə bağlı bir sıra mühüm sazişlər imzalanıb və bunlar fondun idarə heyəti ilə Dünya Bankı arasında qəyyumluq sazişi və katibliyin ev sahibliyi sazişi, eləcə də fondun idarə heyəti ilə ev sahibi ölkə olan Filippin Respublikası arasında imzalanmış ev sahibi ölkəyə dair sazişdir. Hazırda fondda vəd edilən ümumi maliyyə dəstəyinin məbləği 730 milyon ABŞ dollarından artıqdır və əldə edilən bu nailiyyətlərlə itki və zərər fondu 2025-ci ildən etibarən layihələri maliyyələşdirə biləcək. Bu, Azərbaycanın COP29 sədrliyinin növbəti uğurudur. Və keçək Paris sazişinin 13-cü maddəsinə ki, məhz burada da COP29 uğur qazandı və eyni zamanda Bakı Qlobal İqlim Şəffaflığı platforması da yaradıldı. Paris sazişinin 13-cü maddəsinə uyğun olaraq 2 illik şəffaflıq hesabatlarının hazırlanması qabiliyyət quruculuğu sahəsində inkişaf etməkdə olan ölkələrə maliyyə və texniki dəstəyin göstərilməsinə dair qərar qəbul olunub və qərar Paris sazişinin 13-cü maddəsi ilə yaradılan zənginləşdirilmiş şəffaflıq çərçivəsinin həyata keçirilməsi, o cümlədən inkişafda etməkdə olan ölkələr tərəfindən 2 illik şəffaflıq hesabatlarının hazırlanmasına maliyyə və texniki dəstəyin göstərilməsinə ehtibar edir. Sənəddə COP29 sədrliyinin təşəbbüsü olan Bakı Qlobal İqlim Şəffaflığı platforması da yer alır və həmin qərarda COP29 sədrliyinin iqlim şəffaflığı sahəsində həyata keçirdiyi tədbirlər, o cümlədən iqlim şəffaflığına həsr olunmuş bir sıra forumlar və qabiliyyət quruculuğu təlimlərinin təşkili COP29-un iqlim şəffaflığı sahəsində əsas irsi olan Bakı Qlobal İqlim Şəffaflığı platformasının yaradılması tərəf dövlətləri tərəfindən məhz alqışlanıb. Və yeni iqlim hədəfi də təsis olunub ki, burada iqlim maliyyələşməsi 2035-ci ilədək ən azı 300 milyard ABŞ dollarına çatdırılmasını təmin edəcək. COP29-un əsas prioriteti olan iqlim maliyyələşməsi üzrə yeni kollektiv kəmiyyət hədəfi də qəbul olunub və sənədə əsasən inkişaf etmiş ölkələrin inkişaf etməkdə olan ölkələrə iqlim fəaliyyəti üçün ildə 100 milyard ABŞ dolları məbləğində vəsaitin birgə səfərbər edilməsi məqsədinin 2035-ci ilədək ən azı 300 milyard ABŞ dollarına çatdırılması təmin ediləcək və xatırladım ki, ötən illərdə və tarix boyu keçirilən COP-lardan sonra 300 milyard ABŞ dolları məhz vəsaitin təmin olunması uzun zamandır ki, COP-lar tarixində qəbul edilə bilmirdi və bu vəsait dövlət, özəl, habelə çox tərəfli mənbələr daxil olmaqla bütün mümkün mənbələr hesabına təmin olunacaq və sənəd inkişaf etməkdə olan ölkələri könüllülük prinsipi əsasında iqlim maliyyələsinə töhfə verməyə çağırır və plenar iclasda eyni zamanda
gender və iqlim dəyişikliyi, uyğunlaşmaya dair qlobal hədəf, Şarm-ül Şeyx yumşaltma ambisiyaları və icra iş proqramları da daxil olmaqla bir sıra digər sənədlər də təsdiqlənib. Sonda çıxış edən BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının icraçı katibi Simon Steele COP29-da önəmli qərarların qəbul olunduğunu, bununla belə qarşıda xeyli görülməli işlərin dayandığını da diqqətə çatdırıb, o COP29-da iqlim maliyyə hədəfinin 3 dəfə artırılması barədə razılığın əldə edildiyini, bunun iqlim dəyişmələrinin təsirlərinə ən çox məruz qalanlara dəstək üçün önəmli olduğunu da deyib və Simon Steele təxminən 10 il davam edən çətin fəaliyyətlərdən sonra COP29-da qlobal karbon bazarı barədə də razılığın əldə olunmasını yüksək qiymətləndirib. Belə, ötən gün qəbul olunan bütün qərarlar haqqında qısa icmalı sizin diqqətinizə çatdırdıq və bir daha xatırlatmaq istəyirəm ki, məhz 14 gün müddətində Real komandası olaraq, Real TV komandası olaraq biz sizə COP29-la bağlı bütün məlumatları çatdırmağa çalışdıq və ümid edirik ki, biz öz missiyamızın öhdəsindən uğurla gələ bilmişik. Düzdür, şəkildə 3 nəfərimiz yoxdur, lakin bütün aparıcılara, bütün müxbirlərə, bütün texniki heyətə təşəkkürümüzü bildiririk və inanın ki, artıq sonuncu canlı yayımımızı edirik Bakı Olimpiya stadionundan və COP-la əlaqədar çox sizə məlumatları ötürməyə çalışdıq və sadəcə bunu deyə bilərik ki, COP30-da Braziliyada yenidən görüşmə ümidi ilə və bir məqamı da unutmayaq ki, COP29, COP İqlim zirvələri tarixində olduqca böyük nailiyyətləri əldə etdi və çox böyük uğurları qazandı. Hələlik isə bizdən sonuncu yayımımız bu qədər. Özünüzdən və planetimizdən müğayət olun. COP30-da Braziliyada görüşmək ümidi ilə.